Qarabağ bölgəsinin ən qocaman təhsil ocaqlarından olan Ağdam Şəhər Bir Saylı Məktəbi yenidən tikilir. İşğala qədər burada 500 şagird təhsil alıb. Yenidən qurmadan sonra şagird sayı artırılacaq. Məktəb 960 şagird nəzərdə tutulub. 3 bloktan 3 mərtəbəli inşa olunacaq. Hal-hazırda dəmir beton işləri tamamlamaq üzrədir. Məktəbin hal-hazırda daxilində hörgü işləri, bəzək işləri gedir. Landşaf işlərinə start vermişik. 37 fən kabineti, 18 sinif otağı, müxtəlif laboratoriyalar, müasir havalandırma və işıqlandırma sistemi. Bir sözlə, liseydə nümunəvi təhsil üçün lazımi şərait, bütün texniki imkanlar yaradılacaq. Bu ilin dekabrında tikintisinin başa çatması nəzərdə tutulan bir saylı lisey Ağdam şəhərinin mərkəzində inşa edilir. Burada əsas tədris binası ilə yanaşı, su ambarı, stadion, istilik təhsilatı və digər məqsədlər üçün yardımcı binaların tikintisi də aparılır. Xatırladaq ki, əsası 1883-cü ildə qoyulan məktəbin cəmi 5 nəfər şagirdi olub və təhsil ocağında dərslər rus dilində keçirilib. Şöhrət Eyvazov, Vüsal Quliyev, TV Xəbər, Ağdam.